Salam Rekanmaş kanalının izleyicileri. Bugün sizə Həzəsinov və Əhmətli metrolar yaxınlığında, əsasən də Həzəsinov metrosuna piyada bir 10-15 dəqiqəlik məsafədə yerləşən 18 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsində 2 otağa düzənmiş, super təmirli, klasik üslubda təmir edilmiş bir mənzil təqdim edirik. Mənzilin təmiri zamanı olduqca bahalı materiallardan istifadə edilib, döşəməsi bambuk parketdir mənzili. Onu da qeyd edim ki, mənzildə gördüyünüz, videoda gördüyünüz bütün əşyalar mənzilin qiymətinə daxildir və mənzildə təmirdən sonra yaşayış olmamışdır. Mənzil bu ərazinin ən prestijli binalarından birində Xətai Park yaşayış kompleksində yerləşir. Hal-hazırda mənzilin qonaq otağını görməkdəsiniz. Bir daha qeyd edim, mənzil 53 kvadrat ölçüyə malikdir. Bir otaqdan iki otağa düzəlib. Qonaq otağı və yataq otağı ayrıca da birinci şıxla şıxlanır. Mətbəx isə düzələn hissədə yerləşir koridorda. Mənzildə hər şeyin yerləşməsi tam olaraq nəzərə alınıb. Hal-hazırda mənzilin yataq otağını da təqdim edirik sizə. Bir daha qeyd edim, gördüyünüz bütün əşyalar yenidir, istifadə edilməyib, mənzildə ümumiyyətlə təmirdən sonra yaşayış olmayıb və bütün əşya və aksesuarlar qiymətə daxildir. Mənzilin təmiri isə göz qabağındadır, klasik üslubda, klasik üslubu sevənlər üçün ideal bir mənzildir. Qiyməti də münasibdir mənzilin, videonun sonuna doğru məlumat verəcəm. Gördüyünüz kimi, bayaq da qeyd etdiyim kimi, buna otağında da bütün mebellər rahatlıqla yerləşdirilə bilib və yataq otağında da həmsinin gördüyünüz bütün mebellər rahatlıqla yerləşdirilib. Mənzilin stil sistemi kombidir, bir balkonu var, balkon da kifayət qədər səliqəli balkondur. Mənzilin sənədi çıxarışdır. Son olaraq isə mənzilin mətbəxi və sanuzellərini təqdim edək sizə və qiymət barədə məlumat verək. Bir daha qeyd edim, düzələn hissədə mətbəx yerləşir. Mətbəx mebeli kifayət qədər bahalı materiallardan yığılıb və gördüyünüz kimi bütün aksesuarları ilə birlikdə tam olaraq quraşdırılıb və bütün elektrik avadanlıqlarının yeri tam olaraq soyuducunun yeri məsələn nəzərə alınıb, baltaryanın yeri nəzərə alınıb, hər şeyin yeri rahatlıqla nəzərə alınıb mətbəx mebelində. Mənzilin qiyməti barədə də məlumat verək sizə. Start olaraq təyin edilən tam əşyalı və aksesuarlı qiyməti mənzilin 95 min manat. Sənəd çıxarış 18 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsi, kifayət qədər tanınmış və prestijli bina. Binanın yeraltı avtoparkingi, sürətli liftləri var. Sanuzeli də görürsünüz, bütün aksesuarları quraşdırılıb. Tam əşyalı mənzilin qiyməti 95 min manat. İndirim nəzərdə tutulur. Ətraflı məlumat üçün Reka Əhmətli filialı ilə əlaqə saxlaya bilərsiniz. Nömrə hal-hazırda qeyd olundu. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyi ilə. Hörmətlə, Reka Əhmətli.